Deməli, o biraz Oscar Production layihəsidir. Artıq üçüncü mövsümdür ki, efirə gedir. Keçən il təklif elədilər mənə. Amma bu il gələndə, yəni sürprizlərlə də belə deyək, qarşılaşdım. Çünki yəni toy günümü göstərmək filan. Bilmirəm nə qədər alındı, nə qədər tamaşaçı bəyəndi, nə qədər qəbul elədi. Amma çalışdım ki, nəsə, bilirsiniz necədir? Aktrisa özü də gərək nəsə reallığa qaçmalıdır ki, montaj onu kəsib doğrayandan sonra nəsə ortaya çıxarda bilsin. Məndə bilirsiniz necədir? Məndə heç bir vaxt şey yoxdur ki, ay yox, bunun burası elə, onun orası elə. Əksinə, mənə belə deyək, maraqlı nüansları olan obrazlar daha xoş gəlir. Nəinki gəldim, sözümü dedim, getdim. Gəldim, sözümü dedim, getdim. Söz vacib deyil və vəziyyət vacibdir. Yəni, necə deyim, əgər mən bəxtsiz qadını oynayıramsa, yəni, nəsə göstərməlidir də tamaşaçı. Bilirsiniz necə? O qədər bəlkə də mən oynadığım rolda o qədər xanımlar öz həyatını görürlər ki, ayda bunun burası belədir. Ayda bax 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 eynən mənim başıma gələr. Yəni ona görə də aktrisa buna çalışmalıdır, aktyor buna çalışmalıdır. Nəinki gəldim, sözümü dedim, nöqtə gedirəm. Yəni bu yox. Yəni nəsə tamaşaçı necə ki biz oxuduğumuz əsərlərdə özümüzə məxsus nəyisə götürürük ya. Tamaşaçı da baxdığı obraz da öz həyatından nəyisə götürməlidir. Əgər onun həyatına aid heç nə yoxdursa, o sadəcə baxıb gedəcək. Sadəcə baxıb gedəcək. Toy günü belə deyək, bizim namus kredolarımıza uyğun olmayan xanım kimi ortaya çıxır. Əslində bilirsiniz necə? Mən heç vaxt fikirləşmirəm ki, tamaşaçı məni qınayacaq. Əgər mən tamaşaçının qınağını fikirləşsəm, deyir, müharibədən qorxan heç vaxt general ola bilməz də. Əgər mən tamaşaçı qınağını düşünən olsam, mən heç vaxt önə gedə bilmərəm. Ona görə də rol ürəyimə yatdı. Ümumiyyətlə, mən indiyəcən hələ xoşbəxt taleyi olan xanımı oynamamışam. Bütün obrazlarımda bir bədbəxtlik var. Və mənə xoş gələn də budur. Çünki əsl qadın talelərini oynamaq mənə daha xoş gəlir. Nəinki, Əslində, bilirsiniz necə, taleyində belə deyək, ziddiyyətləri olan xanımları oynamaq mənə daha çox xoşdur. Nəinki səhər durdu, yoldaşını işə yola saldı, uşaqlarını dərsə yola saldı. Bu cür sadə bir həyat tərzi keçən xanımı oynamaqdansa. Çox vaxt deyirlər ki, aktyor istər-istəməz oynadığı obrazların hamısına özündən nəsə qatır və ürəklə oynadığı obrazı həmişə öz həyatına gətirir. Sözün düzün deyim, heç vaxt bu barədə fikirləşməmişəm. Deyim ki, mən fikirləşmişəm ki, bu mənim taleyimə təsir eləyər, yoxsa yox. Amma bir şey var ki, olacağa çarə yoxdur. Əgər mən hər hansı bir əziyyəti çəkmək mənim qismətimə yazılıbsa, bu gec ya tez olacaq. Mən bilirsiniz bir şey deyim. Əsmərin taleyini yaşayan bir xanımı mən qınamazdım. Çünki bu xanım sevgisinin qurbanı olmuş bir xanımdır. Amma heç bir xanıma məsləhət bilmərəm ki, əsasən də bizdə, bizim adətlərə, bizim mentalitetlərə uyğun olan şəraitdə yaşayan bir xanıma ki, belə bir addım atsınlar. Çünki fəsadı sonu çox ağır ola bilər. Mən tam səmimiyyətimlə deyirəm ki, mən deyim ki, bax, ürəklə sevgi üzüm qurbanı olun, ürəklə sevgiyə addım atın, xeyr, addım atmayın. Heç kimə etibar yoxdur. Əsasən də kişi qisminə etibar yoxdur. Anam, bacım yoxdur. Sizi kişilər var ya, sizi kişilər. Yox, yox. Mən sizə bir şey deyim. Heç bir xanıma məsləhət görmürəm. Eləməyin. Bir insan ki, həyat yoldaşınız deyilsə, heç nəinki həyat yoldaşınız, heç nişanlınıza belə etibar eləməyin özünüzü. Yəni,
ancaq toyvuz olub onun qapısından içəri girin sonra. Bilirsiniz necədir? Toy günündən öncə yaxınlıq dedikdə insanın etibar qazanmaq söhbəti də var. Amma bu elə bir şeydir ki, mən tam səmimiyyətimlə deyirəm, heç kəsə etibar yoxdur. Çünki bugün səni bəhbəhlə, hə sən necə varsansa mən səni elə o cür qəbul eləyəcəm deyən insan sabah valı elə dəyişər ki. Ona görə, yəni olsun, qoy məni kimi düşünən insanlar köhnə fikirli olsunlar, qoy mən köhnə fikirli olum, amma belə deyək, daha etibarlı olum, daha düzgün mövqeydə olum. Yəni, mən belə düşünürəm, mən belə deyək, özümü qarantiya almağı sevən insana, mən sabahımı düşünməyi sevən insana, mən bugünümlə yaşayan insan deyiləm, mən yalan danışa bilmərəm. Evlənəcək qızlar var, əylənəcək qızlar var. İnanın ki, oğlanların da içində evlənəcək oğlanlar var, əylənəcək oğlanlar var. Hər oğlanla evlənib, hər oğlanla uşaq dünyaya gətirmək olmaz. Hər oğlana da əyləncə kimi baxmaq olmaz. Mən ilk olaraq ona fikir verərəm ki, mən belə insandan övlad dünyaya gətirmək istəyərəm ya yox. Yəni, çünki ana gələcək uşağına, həyatına cavabdehdir. Uşaq sabah deyər ki, ay ana, bugün dünyada başqa adam tapmadım, ailə qurub məni dünyaya gətirməyə. Yəni, insan onu da fikirləşməlidir. Ki, hər insanla da ailə qurma. Qız da hər oğlana getməli deyil. Tək ərə gedim deyə. Ümumiyyətlə, mən bir şey son illərdə bir qərara gəlmişəm ki, 30-dan tez nə kişi, nə qadın gərək ailə qurmasın. 30-a qədər olan həyatın, düşüncələrin, dünyaya baxışından 30-dan sonra tamam, maksimal olaraq dəyişir. Biz 25-24 yaşında həyata başqa cür baxırıq. Amma məsələn, 30-dan sonra deyirsən ki, yox, mən axı gələcək övladımın da həyatına cavab deyəm, məsəl üçün deyirəm. Əgər bir insan, belə deyək, mənlə ailə qurmaq istəmirsə, deməli, mən ona lazım deyiləm. Əgər mən o insana lazımamsa, nəinki yuxarı yaşda, lap belə 50 yaşımda olsa da o mənlə ailə quracaq. Kişilər kimsə mənə qarşı olsa, gələr, bir söz deyər, beşin qaytararam. Mən öz mövqeyimdə haqlıyam. Yəni, insan əgər öz mövqeyində haqlıdırsa, o nədən qorxmalıdır ki? Bəlkə də mən sevginin əsiri yox, özüm öz düşüncələrimin əsiri olmuşam. Çünki sevginin əsiri olan insanların, belə deyək, addımları tamam başqa olub. Amma düşüncələrimin əsiri ola bilərəm. Ki, yəni, düşünmüşəm ki, hə, bu iş alınmasa mən ölə bilərəm. Yəni, mənim gələcəyim bu insanla bir getməsə, ay Allah, mənim taleyim necə olacaq? Ay Allah, mən tək qalacam bu gen dünyada, nə bilim, nə. Amma bugün dərk edirəm ki, heç vaxt heç kim gen dünyada tək qalmır. Həmişə hər kəsin belə deyək, yol yoldaşı olacaq bir insan mütləq çıxır ortaya. Kim ki deyir, insan bircə dəfə sevir, yalan söhbətdir. İnsan qarşısına çıxa biləcək bütün gözəl insanları sevə bilər. Tək ki, qarşısına çıxan insan gözəl insan olsun. Vay o gündən ki, sevgi deyib, belə deyək, sevgimiz nifrətə çevrilir sonda, vay o gündən. Bax, məsələn, siz deyirsiniz, insan çox vaxt onun qədrini bilməyən insanın arxasınca daha çox sürünür. Bax, o düşüncələr 30 yaşa qədər olur. 30-dan sonra dərk edirsən ki, hamısı yalandır. Kim sənin yanındadırsa, bax, sənə lazım olan adam o adamdır. Kim sənin yanında deyilsə, getdi, xoş getdi. Və salam. Yəni, bax, 30-a qədər olan düşüncə ilə 30-dan sonra olan düşüncənin arasındakı fərq odur ki, insan həyatı, reallığı daha dəqiq görür. Nəinki, 30-a qədər insan xam xəyallarda yaşayır. 30-dan sonra həm də insanda bir şey yaranır ki, insan daha çox mən, özüm, yəni birinci özünü önə çıxardır ki, bu addımı atıram, bu işi görürəm, bu işdə mənim xeyrim nədir? Münasibətlərdə sevgi...
Münasibətlərdə sevgi. Sevgi mütləq deyil, mütləq olan simpatiyadır. Qarşılıqlı bir-birini başa düşməkdir. Bəzən elə olur ki, iki insan bir-birini sevir, amma bir fikri irəli sürürlər müxtəlif dillərdə. Nə bu bunu başa düşür, nə də bu bunu. Amma bəzən elə olur ki, sadəcə bir-birinə qarşı simpatiyası var qızla oğlanın, xanımla bəyin. Amma adi elementar şey elə ortaq eyni deyirlər ki, yəni o elə düz gəlib nəticədə elə gözəl bir nəticəyə çıxardır ki, o fikir. Elə bir gözəl işin belə deyə təməlin qoyur ki, yəni sevgidən çox belə deyək, simpatiya və düşüncə oxşarlığı, düşüncə eyniliyi. Yəni mövqe, düşüncə eyniliyi eyni olmalıdır ki, bu insanlar bu yolu düz bir yolla gedə bilsinlər. Nəinki dağa daşa çıxsınlar, təpiləsinlər bir-birini, itələsinlər, nə bilim, ondansa elə sakit bir yolla getsinlər. Mənim üçün məhəbbətdə yaş fərqi yoxdur. Yəni 30 yaşında bir xanım 50 yaşında, 60 yaşında bəyi də sevə bilər. 30 yaşında bir bəy 50 yaşında xanımı da sevə bilər. Əgər iki insana bir yerdə xoşdursa, mənə dünəndən xoşdur. Cəmiyyət üçün yaşayan insan heç vaxt həyatda qabağa gedə bilməz. Əgər mən bilirsiniz, əgər mən həyatımda seçdiyim insandan utanıramsa, deməli, mən öz hisslərimdən utanıram. O, yəni, elə bir insan çıxa bilər ki, mənim qarşıma cəmiyyət o insanı sevməz, həmçinin valideynlərim, ailəm də onu sevməz. Bilirsiniz, mən valideyn xeyir duasına inanan insanam. Dəfələrlə də fikir vermişəm ki, valideyn xeyir duası ilə qurulan ailələr daha xoşbəxt olurlar. Mən anamla oturub danışaram ki, səni o insanda narazı salan nədir? Məsəl üçün, əgər anam mənə belə deyək də, biri var desin ki, məsəl üçün, heç kəs o insanı sevmir. Bu mənim üçün yetərli səbəb deyil. Amma mənim anam gərək mənim üçün, mənə yetərli bir səbəb göstərsin ki, məsəl üçün, bu adamın hər hansı bir ziyanlı vərdişi var. O sabah səni uçurumdan aşağı salacaq. Hə, o halda mən daha belə deyək, papağımı qoyub qabağıma düşünərəm ki, bu insanla ailə qurmaq mənə daha çox sərfəlidir ya ayrılmaq. Yox, yetərli səbəb belə deyək, göstərmirsə, yəqin ki, mən öz bildiyimi eləyərəm. Amma bilirəm ki, eləməyəcəm, anama tabi olacam. Yox, mən sizə bir şey deyim, həyatda valideynimə görə sevgimi qurban verim olmayıb. Çünki, bilmirəm, yəni mənə həyatda həmişə, mən o cəhətdən çox şanslı insanam ki, mənim valideynlərim həmişə mənə də, qardaşıma da seçim imkanı veriblər. Həyatda sənə kim xoşdursa o insandan ailə qur, kimlə fikirlərin uyğundursa o insanın dostluğu elə, sənə hansı sahə daha xoşdursa o sahədə peşə qur. O sahənin peşəsinin sahibi ol. Hansı kişilər məndə ikrah hissi oyadır? Məsuliyyətsiz insanlar. Məsuliyyətsiz kişilər, bir kişi ki, sözünün ağası deyilsə, bilirsiniz, kişi dediyin, sahib çıxdığı, məsələn, hər hansı bir xanımla lap sevmədən belə ailə qurubsa, kişidirsə, o xanımın həmişə arxasında durmalıdır. Əgər o xanımın arxasında durmursa, onun həyatını pərəm-pərəm edirsə, öz məsuliyyətsizliyi ucbatından, mən o kişiyə heç kişi kimi baxıb hörmət edəmirəm. Mən sizə bir şey deyim, əslində, mən xəyanəti bağışlayaram. Məsələn, əgər belə deyək də, mən ailə qursam, günlərin bir günü, bilirsiniz, deyirlər xanımlar ki, mən heç vaxt xəyanətə uğramaram, yalan söhbətdir, dünyanın ən gözəl xanımları belə xəyanətə uğrayıb. Heç kəs bundan sığortalı deyil, heç kəs də deyə bilməz ki, bu şey mənim başıma gəlməz. Amma bir şey var ki, əgər mənim həyat yoldaşım mənə nə vaxtsa xəyanət eləsə,
mən görsəm ki, mənə xəyanət eləməyinə baxmayaraq, ata kimi çox gözəl atadır, həyat yoldaşı kimi, ailə başçısı kimi çox gözəl insandır, mən onun xəyanətini ona bağışlayaram. Mən heç o insana hiss elətdirmərəm ki, aradan pərdəni götürməmək üçün ki, mən bilirəm, sənin bu işin var. O insanı həmişə evdə nə olur olsun, həmişə o insanı hörmətdə saxlayaram ki, qoy uşaqlar üçün həmişə bir əl çatmaz olsun. Qoy mənim həyat yoldaşım, mən heç onun xəyanətini heç gedib anama da demərəm. Ürəyim partlayar, amma mən demərəm ki, qoy mənim həyat yoldaşım həmişə cəmiyyət üçün, ətraf üçün bir əl çatmaz olsun, bir ideal olsun, bir nümunə olsun mənim ailəm. Yəni, içimdə çəkərəm, amma onu mən qapımın kandarından bayra çıxartmalıyım. Bilirsiniz, deyir sizə, kişi niyə xəyanət eləyir? O suala heç bir xanım cavab verə bilməz. Bəzən elə gözəl, təmiz, səliqəli, baxımlı xanımlara xəyanət olunur ki, adam belə qalır, deyir, ay Allah, bu kişi nə istəyir axı, belə xanıma da xəyanət eləmək olar. Yəni, bu bilməm, psixologiyadır. İndi Allah Taala kişiləri elə yaradıb da, kişilər gözəl qadınlara daha çox meyilli olurlar. Bilmirəm, yəni, mən içimdə çəkərəm, mən əziyyət çəkərəm, mən demirəm ki, mənim vecim olmaz. Amma xəyanətə görə mən ailəmi dağıtmaram. Ailəni dağıtmaq üçün daha qlobal səbəblər olmalıdır ki, qlobal səbəb nədir? Məsələn, mənim həyat yoldaşımın ziyanlı vərdişi olsa, mən görsəm ki, belə insanla bir mühitdə uşaq böyütmək olmaz. Sabah o ziyanlı vərdişdən mən uşağımı xilas eləyə bilmərəm. Təsir altına düşər. Bax, o halda boşanaram. Məsələn, mənim həyat yoldaşım, o bəzi kişilər var, yoldaşın salıb təpiyin altına döyür, əzab verir. Bax, elə insandan mən qaçaram. Yəni, mən döyülməyə dözə bilmərəm. Amma xəyanət elədi, mən durum boşanım yox. Kim mənə qarantiya verir ki, ondan boşandım, başqasına getdim, o mənə xəyanət eləməyəcək. Demirəm, dözmərəm, evdə yəqin ki, söz-söhbət yaradaram. Yəni, o insanı peşman edərəm atdığı addıma. Amma xəyanət eləmərəm. Yox, eləmərəm. Lənət sənə, kör şeytan. Boşanmaram. Bəlkə elə o məni boşatdırmaq istəyən xanımın da elə niyyəti odur ki, aranı qızışdırsın, nəsə eləsin ki, mən evdən çıxım, gəlsin mənim ev eşiyimə sahib çıxsın. Heç vaxt. Ərimi əlimdən alsın, heç vaxt. Ay Allah, mən hələ ərə getməmişəm, belə danışıram. Bax, deyir sizi, elə xanımlar var ki, bütün günü ərini izləyir, addım bə addım, qara bə qara. Bax, ona görə də xanım 30-dan sonra ailə qurmalıdır. 30-a qədər əziyyət çəkib təhsil almalıdır, kariyera qurmalıdır, iki ayağının üstündə möhkəm dayanmağı bacarmalıdır. Öz güvənini inkişaf elətdirməlidir ki, o bəyin arxasınca qara-baqara gəzməsin. Desin ki, o varsa, mən də varam. Özünü, öz mənini, öz egosunu inkişaf elətdirməlidir. Ki, nə qədər də ürəyi partlasa da qara-baqara kişini izləməsin. O kişi ki, gördü, o qadın onun həmişə ardınca gəzir. O kişi həmişə o qadını əzəcək. O kişi ki, görür, qadın onu sındırmır, həmişə kişi şeydə qalır. Niyə? Niyə bu mənim dalınca düşmür? O kişi başlayır nigarançılıq çəkməyə. Ona görə də, əziz xanımlar, kariyera qurun, təhsil alın, özünüzü, öz güvənivizi artırın, mənivizi həmişə hər şeydən üstün tutun, qüruruvuzu heç vaxt heç kimin ayağının altına atmayın. Sözün düzün desəm, çox aktrisanın imtina eləyəcəyi elə bir obraz. Mənə elə gəlir ki, az-az da olsa mən bütün oynadığım obrazlarda nə isə qınaq obyekti ola biləcək, nəsə nüanslar olub deyə, yəni, elə bir şey ürəyimdə yoxdur, yox. İstəyərəm hansısa bir hökumdar xanımı oynayam. Amma məhz kimi yox. Yəni, çünki bütün obrazlarımda azacıq da olsa qınanılacaq nüanslar olub.
Ona görə ürəyimdə elə bir hal qalmayıb. Qorxum, fobiyam yoxdur. Sadəcə məndə bir şey var. Bilmirəm, nə tər deyim. Mən sevgini 100% yox, insandan 1000% tələb edirəm. Məsələn, mən anamdan da sevgini çox tələb edirəm. Yəni, mənim anam məni gərək qardaşımdan da çox istəməlidir. Mən həmişə narazıyam. Mən sevdiyim insanları heç vaxt heç kimlə bölüşmürəm. Bəlkə elə ona görə mənim rəfiqələrim yoxdur. Çünki mən kimlənsə yaxınlıq elədimsə, günün 24 saatı həmin insan məndən maraqlanmalıdır. Bəlkə də yəni ona görə, yəni nə bilim, yəni mən sevgini 1000% tələb edən insanam. 999.9%-ə düşsə, bircə şkala aşağı düşsə, havalana bilən bir insanım. Yəni, nə bilim, yəni mən beləyəm də, bilmirəm. Belə dəli divanə qısqanc deyiləm, sadəcə istəyirəm ki, məni çox sevsin. Egoistəm, hə. Mən, o həm çox sevsin, yox ha. Mənim sevdiyim insan anamdır, rəfiqəmdir, nə bilim, gələcəkdə sevdiyim insandır. Gələcəkdə övladımdır, gələk məni dəhşətli dərəcədə çox sevsin. Mən bəli güzgüyə baxanda, əgər biraz arıqlamışamsa, baxıram özümə, deyirəm ki, gözəlsin. Deyirəm, tut, maşallah, saçlarım. Nə olur olsun saçlarım. Mənə elə gəl ki, mənə gözəlliyi verən saçlarımdır. Saçlarım mənim xarakterimdir. Yəni, bax, mənim saçlarımı nətər görürsünüzsə, bilin ki, mənim xarakterim elədir. Dalğalı, belə özünə məxsus, belə, yəni, gəh gürlüyən, gəh sakit, gəh deyib gülən, gəh qəmgin. Yəni, saçlarım necədirsə, bax, xarakterim elədir. Məsələn, Zülfiyənin heç kəsin görmədiyi xarakteri Zülfiyə tez əsəbləşəndir. Əsəbləşib qapını çırpa bilərəm, əsəbləşib ayağımı yerə çırpa bilərəm, ağlaya bilərəm, yəni belə şeylərim var. İki kəlmə söz məni ovutmaq üçün gerək mənim istədiyim şey olsun ki, mən sakitləşim. Yox, qisas almıram, heç vaxt heç kimdən qisas almıram, heç bir vaxt qisas almıram, amma ürəyimdə saxlayıram ki, bu adamın mənə qarşı bu səhvi olub, ha. Yəni, artıq o insana sarı heç vaxt addım atmıram. Bağışlayıram, ötürəm, keçirəm. Amma səhvi həmişə yadda saxlayıram ki, adamı tanı. Kin adam, mən kinli deyiləm. Kinli deyəndə ki, sadəcə yəni, mən yadımda saxlayıram. Mənə qarşı edilən səhvi mən unutmuram. Adam var ki, unudur, xeyr, mənə qarşı edilən yaxşılığı da yadda saxlayıram. Edilən səhvi də yadda saxlayıram. Cəvar xanım, yeni çağın həmişə olduğu kimi yeni bir rubrikasında sizlə həmsöhbət olmaq mənə çox xoş oldu. Deməli, müsahibəyə gələnə qədər oturam fikirləşim, nə danışacaq, nə neyəcək, nə bilim, nə. Gəlirik, heç nə, Cəvar xanım oturur mənim qabağımda, mən başladım, bu da oldu müsahibə. Bu qədər. Çox sağ olun, Cəvar xanım. Öpürəm sizi, minnətdaram dəvətə görə, çox sağ olun, qardaşı da təşəkkürümü bildirirəm, çox sağ olun, hər kəs və izləyicilərimizə təşəkkürümü bildirirəm, sevin, sevilin, sabaha optimist olun, həyat gözəldir, yaşamağa dəyər. Bu qədər!